Bugün Prezident aparatının qarşısında aksiya keçirmək istəyən 2-ci Qarabağ müharibəsi iştirakçıları ilə ərazini mühafizə edən polislər arasında insident yaşanıb. Hörmətli sözü deyək sizə. Taş kimi nə qəbul. Aldınız da. Ya xahiş edirəm durma. Xahiş edirəm. Mən Ben de icazə vermem. Mən mane olmam. Kişi de mane olmam. Özü uzakta duruşum. Mane olma ki. Xahiş edirəm. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır. Qarşı tərəfin mövqeyini isə işıqlandırmağa hazırıq.